Bir qrup vətəndaş 12 iyun tarixində keçirilmiş doktorantura və disertantura səviyyəsində xarici dildən qəbul imtahanı ilə bağlı Dövlət İmtahan Mərkəzi qarşısında etiraz aksiyası keçiriblər. Onlar doktorantlara ingilis dilinin lazımi səviyyədə öyrədilmədiyi halda imtahanda tələb edilən səviyyənin həddindən artıq yüksək olduğunu, ingilis dilini tələb edilən səviyyədə öyrənə bilmək üçün əlavə hazırlıq kurslarına getməyə məcbur olduqlarını bildirir. Bu nöqsanlara görə güzəşt edilməsi və imtahan ballarının aşağı salınmasını tələb edirlər. Təfərrüatlar video reportajda. Strukturu ilə bağlı şikayətimizi biz bildirək. Ümumi başlıq kimi siz onu qeyd edin. Minimum imtahanı. Bunun da yaratdığı problemləri axırda siz orada işıqlandırın. Ay, siz gəlin. Gəlin. Minimum imtahanı. Dimdən alınsın. Başqa bir şey yox. Harada görünür? Yox, yox. Bu imtahana görə, listeningi biz, belə deyək, probleminə görə minimum salınsın da bal aşağı. Elə deyirəm, öz problemimiz 2014-cü ildə mən qəbul olmuşam. Sağ, gedim oraya. Ümumiyyətlə, belə deyək də, biz 4 il ərzində doktorantura təhsili alırıq da, yəni dövlət bizə bunu ayırıb, doktorantura təhsili alırıq. Bu doktorantura təhsili ərzində biz heç bir ingilis dili dərsi keçməmişik. Tədris olunmayıb bizə ingilis dili dərsi. Və Ali Attestasiya Komissiyası, Dövlət İmtahan Mərkəzi qarşısında belə bir yəni minimum imtahanını qoyub ki, yəni siz doktorantlardan bu səviyyədə imtahan qəbul edin. Amma biz ingilis dilindən, yəni bizim bu səviyyədə hazırlaşmağımız, ümumiyyətlə minimum imtahanına hazırlaşan doktorantların, disertantların yaş həddi 35-40 arası və yaxud da 40-dan yəni üst səviyyədədir. Ona görə də biz yəni bu yaşdan sonra ingilis dilini yenidən daha yüksək səviyyədə, C1 səviyyəsində gedib imtahan vermək bizim üçün həqiqətən də çox çətindir. Biz demirik ki, biz ingilis dilini imtahan verməyək, amma bizə heç olmasa bizə uyğun olaraq bizə minimum imtahanı səviyyəsində keçirilsin. Yəni bizim tələbimiz budur. Ali Attestasiya Komissiyasına müraciət edirik buradan ki, bizim problemlərimizlə məşğul olsun. Yəni biz tək qalmışıq. Yəni bizim problemimizlə məşğul olsunlar. Bizi qəbul eləsinlər. Bizim problemlərimizlə heç olmasa maraqlansınlar ki, biz nə istəyirik? Biz qalmışıq tək. Bizi eşidən yoxdur. Biz məcbur oluruq gəlib burada mətbuatın qarşısında çıxış edək ki, deyək ki, biz belə istəyirik. Biz axı minimum imtahanı, minimum deyirik biz. Mən deyim ki, qəbul imtahanı, bəli, qəbul imtahanı razıyam. Necə istəyirsiniz qəbul edin. Amma minimum imtahanı biz 4 il ərzində ancaq öz ixtisasımızla bağlı məşğul olmuşuq. Biz ingilis dilinə, inanın ki, hər gün ərzində 2 saat, 3 saat ingilis dilinə məşğul oluruq. Amma nəticəmiz, yəni belədir də, yəni 35-40 yaşından sonra ümumiyyətlə ingilis dilini biz qəbul edə bilmirik. Müəyyən səviyyədə qəbul edirik. Yəni bizi heç olmasa ümumi ingilis dili səviyyəsi bizdən listening, reading, writing həqiqətən də bizim üçün çox çətindir. Çox çətindir. Zəhmət olmasa Dövlət İmtahan Mərkəzi mi deyim, Ali Attestasiya Komissiyası mı deyim, bunlar bizi nəzərə alsınlar. Nəzərə alsınlar, bizim problemlərimizlə məşğul olsunlar. Biri gəlib bizi ilə maraqlansın, desin ki, nə istəyirsiniz, necə istəyirsiniz. Axı, belə olmaz, bizdə əsəblərimiz var, biz imtahanda necə həyəcan keçirtmişik. Bir onu ki, imtahanlar özləri qəsdən çətinləşdirir ki, belə bir problem yaşayasınız. Valla, yəni, onsuz da səviyyə ortalıqdadır. Yəni, bütün doktorantlar demək olmaz ki, bizdə ingilis dili səviyyəsi yüksək səviyyədir. Xeyr, ingilis dili bizdə tədris olunmur. Tədris olunmadan belə bu səviyyədə bizdən tələb eləyirlər. Bilirsiniz necədir? Bunun üçün ümumiyyətlə iş yerlərində şərait yaranmalıdır. İngilis dili tədris olunmalıdır və sessiyanın axırında da imtahan olaraq bizdən götürülməlidir. Tədris olunan səviyyəyə uyğun. Reallıq başqadır, amma qəbul elədikləri şərt başqadır. Bizdən qəbul elədikləri problem başqadır. Bizdən yəni heç bir tədris yoxdur. Ümumiyyətlə universitetlərdə, institutlarda ingilis dili tədris olunmur. Və bizdən də C1 səviyyəsində imtahan tələb edirlər. Nəticə də budur. Hər il biz bu problemlə yaşayırıq. Bunun doğrultusunda dissertasiyamız, bizim müdafiəmiz qalır. Biz gecikirik, verə bilmirik. Mən ingilis dilini verməyə qətiyyən etiraz eləmirəm. Mən verirəm. Amma ya tədris olunsun bu, ya da ki, reallıq nədir? Ümumi səviyyəyə uyğun imtahan təşkil olunsun. Bu problemlərin əsas günahkarı kimdir? Mən hesab edirəm ki, bu problemin əsas günahkarı bir qurum deyil. Ali Attestasiya Komissiyası da məsul idarədir, təşkilatdır. Dövlət İmtahan Mərkəzi də məncə yəni bu işdə yəni məsul təşkilatdır. Çünki bilirsiniz, birinə günahlandıranda o birisi deyir ki, məsələn, bu mənim problemim deyil, Dövlət İmtahan Mərkəzi bu cür salır imtahanı.
biz bunun əleyhinəyik ki, reallıq nədir? Ona uyğun imtahan səviyyəsi təşkil eləsinlər. Universitetlərdə tədris eləsinlər. İlin axırında da biz ingilis dilində imtahanımızı verə müdafiəyə buraxlaq. Yani bizim tutmak, hiç kim onların noksanının cezasını çekmeli değil. Hamı ziyalı insan da hamı haqqını bilir, ne etmek lazımdır da isteyeni de bilir. O yüzden ben talep edirəm ki, imtihan ballarımız aşağı salınsın, bize bu noksanlara göre güzəştlər verilsin. İkinci, dil imtihanının səviyyəsi həddindən artıq yüksəldi. S2 imtihanında bir fizik, bir biyolog, bir zoolog neye göre S2, B2 səviyyəsində imtihan verməlidir. Ondan başqa, digər tərəfdən, dilçilərlə eyni səviyyədə imtihan vermişə, eyni otaqda həm Fransız dilindən imtihan veren ixtisasçılar olub, həm də mən fizik olmuşam. Niyə? Və qiymətləndirmə eyni səviyyədə götürüləcək. Niyə? Bu nə dərəcə doğrudur? Eyni tərəzinin gözündə həm fiziki, həm dilçinin səviyyəsi eyni salmaq olar mı? Bu nə dərəcədə doğru ola bilər? Xahiş edirəm bütün bunlar nəzərə alsın. Mən fizik, biyoloq, tarixçi və s. onların dil səviyyələri indi və gələcəkdə nəzərə alınsa, bundan əlavə indiki problemimiz ki, dilçilərlə bərabər bizim limit qiymətimiz balı aşağı hesablansın. Dilçilərinki fərqlik neçə fərqlidir? 30 baldır, amma 30 balın içində nə qədər səviyyə yüksəkdir. Keçən dəfə 35 qıya aşağı saldı, dil səviyyəsi yuxarıla yüksəkdir. Neçə ildə hazırlaşan, il yarımda hazırlaşan fransız dilində hal profesional şəkildə. İl yarımda imtihana odaqlana bilmədi. Yəni çox bir stres yaratdı bu bizdə. Ona görə mən çox xahiş edirəm ki, həmişə gənclərə təsdiq olun. Bizim bu xahişimizi, istəyimizi nəzərə alsınlar. Bu qədər. Biz necə malik, bax, aylarla mağdurlaşırıq. Deyək ki, digər üzdə yaz, ve mənə vərək verilməyib. 110 manat bu ödəmişik, bizə 2 qəpirlik vərək bizə qıymadı. Başa düşürsün, heç cür. Özümüzlə 2 dənə mən boş vərək gətirmişdim, aşağıda yoxlamada mənim əlimdən aldılar. Mən adətən görünür ki, dil imtahanında biz Azərbaycan dilində yazan fikirlərimizi, sonra başlayıq onu fransız dilinə, ingilis dilinə tərcümə elə və imtahanımızı davam etdirək. Mən nə cür insan öz dilindən başqa dilin beynində hər din istifadə etdiyimiz dil deyil axı fransız ingilis dili. Başa düşürsünüz, biz bir neçə dəqiqə onu düşünməliyik, tapmalıyıq, sonra bunu həll etməliyik. Mənim vərəqi belə çevir, fikrim yayındır, müqayisələrimi mən nə cür eləyim? Cümləni baxdım ki, səhv yazdırıq ucu. Bir vərəq nə eləyik ki, onu belə bizə vermədilər. Aydın, adınız necə oldu? Məmməd Tağıyev Dəranə Həsən qızı, bir də Xucu Dövlət Universitetinin doktorantıyam. Təşəkkür edirəm. Hə, siz də sağ olun. Deməli, Məlikova Zəminə, biz dünənlərin bu imtihan prosesindən çox narazıyıq. Çünki bizim həm vaxtımız alındı, yəni bu ajataş, xaos yarandı. Biz öz fikrimizi toplayıb, öz işimizi görə bilmədik. Yəni ala yarımçılıq, hətta kodlaşdırmada belə bir çox problemlərimiz oldu. Yəni vaxt məhdudiyyətindən bizim kağızımız əlimizdən alındı. Yəni biz bu baxımdan etirazımızı ona görə bildiririk ki, yəni bizim haqqımız var. Biz 110 manat ödəyib imtahana girmişik. Ən azından bir iki vərəq verərdilər. Writing-ın üzünə verib qaydanı, yəni cədvəli, mən hər dedən bir bura baxıb, bura baxmalıyam. O düzgün deyil axı, mənim fikrim yayınır. Bu Azərbaycan dili imtihanı deyil axı, bu xarici dil imtihanıdır. Əgər biz müstəqil dövlət isə, əgər rus dili də xarici dil hesab olunursa, onda versin rus dili, niyə siyahdan rus dilini çıxardıblar? İngilis dilini qoyurlar. İndi əsas tələbiniz nədən ibarətdir? Əsas tələbimiz odur ki, bizim şikayətimiz nəzərə alınsın, ballar aşağı salınsın. Hı-hı. Ya da ki, listeningdə tam 10 bal verilsin bizə. Hazırda keçid balı neçədir? Hazırda keçid balı minimumlarda 30 baldır, girişlərdə, girişə gedənlərdə 25 baldır. Biz keçən il müraciət elədik, şikayətimizə baxıldı. Əvvəl 35 bal idi, düşdü 30 bala. O birisi də 30 baldır, düşdü 25 bala. Amma hal-hazırda bizim tələbimiz odur ki, bu listening, yəni dinləmə materialı nəzərə alınsın. Ya bal salınsın, ya da bizim xeyrimizə, çünki orada rəhbərlər belə qeyd elədilər ki, narahat olmayın, bu məsələ sizin xeyrinizə həll olunacaq. Amma biz baxırıq ki, artıq dim hər yerdə məqaləsini yayıb ki, artıq istəyən olsa gəlsin listening imtihanı. Niyəm ki, mən bu stresi bir də yaşamalıyam? Mən ayın 16-sı speaking imtihanına gedirəm. Özdə biz B1, B2 səviyyəsində hazırlaşmışıq, gəlib orada hamısı S1 səviyyəsində idi bütün mətnlər. Dinləmədə səhv nədə olmuşdu ümumiyyətlə imtihanda? Dinləmədə səhv nədə idi? Deməli, birinci mətnə odaqlanmışıq, biz birinci mətni yazmaq istəyirik, ikinci mətnin dinləməsini bizə verdilər. Biz də artıq stresə girdik ki, yəni baxırıq ki, bizim qarşımızdakı olan
başqa mövzudur, amma dinləmədəki başqa mövzudur. Artıq ajotaj yarandı, səs-küy yarandı, vaxtımızdan getdi və o bizim vaxtımız kompensasiya olunmadı. Bizim şikayətimiz bundan ibarətdir. Yəni biz başqa heç nə istəmirik, öz tələbimizi istəyirik, haqqımızı istəyirik. 30 dəqiqə əlavə verilmədi? Bəzi yerlərdə verildi, bizdə elə bir ki, haradasa 20 dəqiqə, 20 dəqiqə, tam 30 dəqiqə olmadı, aldılar vərəqlərimizi. Yəni, orada writing hissəsi 3 hissədən ibarətdir, yəni introduction-dır, main body-dir və conclusion-dır. Mən conclusion-umu yaza bilmədim, şəxsən. Aldılar vərəq əlimdə. Bu qədər, yəni haqqımız bu qədər. Siz birinci dəfə də imtihan verirsiniz? Minimumu bəli, birinci dəfədir, amma girişdə vermişəm. Minimumu birinci dəfədir. Bir şey demək olduğuna bahsedirəm ki, belə bir qərar təyin elədilər ki, ixtisası, yəni xarici dil olan iştirakçı belə ingilis dilindən imtihan verə bilər. Bunu imtihandan hardasa bir ay qabaq, səhv eləmirəmsə, ya 20 gün qabaq belə elan elədilər, saytda elan elədilər. İndi siz belə fikirləşin ki, biz ixtisasın mənim kim yolu ola, tərəf ola, digərinin ixtisası ingilis dilidir. Amma onunla bərabər eyni səviyyədə imtihan verirəm. Bizim üçün çox çətindir. Bizim istədiyimiz odur ki, səviyyə reallığa uyğun təyin olunsun və tədris olunsun ingilis dili universitetlərdə. Ya universitetlərdə biz ingilis dilin imtihanını verək keçək, ya da DİM bunu təşkil eləyirsə, səviyyəyə uyğun təşkil eləsin, yuxarı səviyyədə təşkil olunmasın. Əlbəttə. Çünki bilirsiniz, bizim yaş həddimiz ona imkan vermir ki, biz hər gün davamlı bununla məşğul olmalıyıq. Bilirsiniz, ayət səviyyəsi elə səviyyədir ki, bu bir ayın, iki ayın, üç ayın söhbəti deyil. Üstə gəl 35-40 yaş arası, mənim 40-50 yaşım var. Mənə çox çətindir bu səviyyədə öyrənmək. Yəni, mən illərim itirməliyim. Mən niyə ingilis dilinə görə, mən gül kimi dissertasiyam mənim qalıb qırağda, mən müdafiə buraxıla bilmirəm. Olmaz axı belə. Biz ümumiyyətlə bu işıqlanan, bu nə bilim, müstəqil dövlətin vətəndaşıyıq, bizim doktorantıq, yəni biz ziyalı təbəqənin bir nümayəndəsiyik. Bizi başa düşməlidirlər, bizim şikayətlərimizi ümumiyyətlə qəbul eləməlidirlər, bizə kömək eləməlidirlər. Hay şeydir, içəri gəlin, çəkilişlər içəri olacaq, siz olmasaq, biz gəlin danışmaq.